Qəza sektorundan İsrail istiqamətinə 45-dən çox raket atılıb. Xəbər veririk ki, bunu İsrail ordusunun nümayəndəsi bildirib. O qeyd edib ki, İsrail tərəfi hadisəni ciddi hücum kimi qiymətləndirir və bunu cavabsız qoymayacaq. İsrail ordusunun məlumatına əsasən raketlərdən biri Jdrot şəhərində mülki avtomobilə dəyib. Hadisə nəticəsində bir vətəndaş xəsarət alıb. Digər bir raket isə dəmir günbəz raket əleyhinə müdafiə sistemi tərəfindən zərərsizləşdirilib. Fələstinin Şaud Al-Aqsa radiostansiyasının məlumatına görə artıq Həməs təşkilatı raket atəşinə görə məsuliyyəti öz üzərinə götürüb. Palestina PEK telekanalı isə bildirib ki, İslam cihadı qruplaşması İsrail istiqamətində atılan 30 raketə görə məsuliyyətin onlara aid olması barədə bəyanat yayıb. Qeyd edək ki, bir müddət əvvəl Həmasın hərbi qanadının nümayəndəsi Əbi Ubeyda bildirib ki, İsrail yerli vaxtla 18:00-dək hərbçilərini Yerusəlimdən Əl-Əqsa məscidi Şeyx Cərrah məhəlləsindən geri çəkməlidir. Son məlumata görə artıq İsrail ordusu Həmasın mövqelərinə cavab zərbələri endirib.